Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bu haqda azxeber.com-a onun özü məlumat verib. Gülcan Nağıyeva dünən işdən çıxarıldığını bildirib, mən 3 saylı uşaq evində tərbiyyəçi köməkçisi vəzifəsində çalışırdım. Uşaqların haqqını tələb etdiyim üçün işdən azad etdilər. Mən özüm də uşaq evində böyümüşəm, ona görə də daim uşaqların haqqını tələb etmişəm. İndi mən 3 uşaq anası və ən əsası əskər anası olaraq işsiz qalmışam. O işdən azad olmağıma səbəb kimi oradan yaydığı videoları göstərib, tam əminliklə deyə bilərəm ki, işdən azad olmağıma səbəb uşaq evindən çəkib paylaşdığım videolardır. Həmin videolarda uşaqlara olan qulluq, onların necə qidalandığı haqda məlumat vermişəm. Mən özüm də uşaq evində böyümüşəm. Hazırda orada olan uşaqların haqqını tələb etdiyim üçün işdən azad olmuşam. Dünən uşaq evinin direktoru 73 yaşlı Məhbubə xanım məni çağırıb əmək kitabçamı təqdim etdi.